بسم الله الحمد لله والصلاة والسلام على رسول الله و بعد Əziz qardaşlar, indi isə sizlərin suallarını qısa şəkildə cavablandıracaq Allah Taala'nın izni ilə. Birinə müraciət edən zaman sərt qobul cavab verməliyik. Təbii ki, səndən tələb olunan ilk öncə sən öz üslubunu gözəl şəkildə işlətməyindir. Üslubunda mehriban və yumşaq olmağındır. Əgər mehribançılıq göstərsən, yumşaq davransan, gözəl üslub işlətsən və bunun nəticəsi və bunun əvəzi olaraq sərt cavab alsan, onda o zaman səndən tələb olunan şey səbirdir. Çünki bizdən tələb olunan şey insaflı olmaqdır daima. Çünki əgər sən onunla gözəl davransan və sonra onun sənə cavabı əvəzində sərtliyi olsa, onda sən də onun qarşısında sərtlik versən, onda o zaman birinci işlətdiyin o üslub, o mehribançılıq aradan qalxmış olur və onun nəticəsi olmamış olur. Ona görə nəticə Allaha qayıdır. Sən gözəl üslub işlət, gözəl axlaq göstər, yumşaq davran. Sən baxma ki, qarşındakı onun reaksiyası sərt olacaq və yaxud şiddətli olacaq. Bu sənin üçün önəmli olmamalı. Necə ki, inşallah gələn dərslərdə mən sizlərə bu barədə bəzi misallar çəkəcəm ki, Peyğəmbər səsəm gözəl davranır və mehriban davranır və bunun əksində, müqabilində bəzi bədəvlərdən və bəzi sahabələrdən səhvlik görür və ona səbr edir və onun nəticələri. Və ona görə inşallah bizdə də lazım olan nədir? Sən gözəl əxlaq göstərdikdən sonra, insaflı davrandıqdan sonra, o da pis, onun qarşılığında pis davranarsa, onda o zaman sən həmin əxlaqda, həmin yumşaqlıqda və mehribançılıqda davam edərsən inşallah. Həmçinin qardaş soruşur ki, dörd məzhəb alimlərin dördə sələfim olur. Bəli, əziz qardaşlar. Heç bunda şəkiniz, şübhəniz olmasın. İmam Abu Hanifə və həmçinin İmam Malik, Şafi, bunların hamısı sələfi alimlər olub. Və əlhamdülillə, bu alimlərin arasında qəti şəkildə ehtiqadi mühim məsələlərdə ixtilaf olmayıb. Baxmayaraq ki, fiqhi məsələlərdə ixtilaf olsa da belə, onların arasında bədənləri ayrıcı şəkildə ixtilaf olmayıb. Adicə baxsaq İmam Şafi rəhməhullah, İmam Malikin Muvatta kitabını Məkkəyə gəlib 8 gündə əzbərləyib və İmam Malikin tələbələrindən hesab olunur İmam Şafii. Və həmçinin İmam Şafii rəhməhullah, İmam Şafii Əbu Hanifə ilə görüşmədiyi üçün ondan dərs ala bilməyib. Amma onun baş tələbəsi, böyük tələbəsi İmam Əbu Yusufdan dərs alıb və onun tələbəsi olub və ondan fiqh götürüb və sərə kimi. İmam Şafii ittiham olanda bəzi döhtanlarla o zaman Əbu Hanifən tərz şəfaət verir, əmri yanda onu uzaq qoyur. Və həmçinin Əhməd ibn Həmbəl rəhməhullah İmam Şafiidən usul fiqh elmi alıb. Çünki usul fiqh elmi ilk qoyan İmam Şafi idi. Deməli, əziz qardaşlar, elm əhlinin arasında baxsaq, elm əhlinin arasında olan, o dörd imamın arasında olan irtibada baxsaq, görərik ki, hamısı bir mədrəsənin tələbələrdir. Hamı bir yerə daş atırlar və hamısı bir əqidə üzrədir. Əlhəmdülillə, bunda şəkiniz, şübhəniz olmasın. Və onlardan sonra gələn əhl-i sünnə alimə hamısı icma eləyib ki, onların dördü də sələf-i salih alimlər olub, onların dördü də əhl-i sünnə vəl cəmaənin imamlar olub. Lakin, əziz qardaşlar, fiqhi məsələlərdə təbii ki, məzhəblərin arasında qüvvədə və zəiflikdə, məzhəb güclülüyündə fərqlər var. Və bu, o demək deyil ki, hansı məzhəbdə düzgün olmur, o məzhəbi tən eləməsin. Xeyr, belə deyil. Ona görə baxsaq, İmam Əbu Hanifədə hədis məsələsində hədis məsələsi çox zəifdir. Və çox məsələlər və məsələlərdə görürsən ki, etimad olunub zəif hədislərə. Və eyni zamanda dəlil məsələlərində görürsən ki, qiyas və rəy məsələlər daha çox işlənilir. Adicə Həmbəli məzhəbinə, Şafii məzhəbinə baxsaq görərik ki, məsələlərdən dəlili hədislə gətirmək daha çoxdur. Çünki bunların hamısı, adicə baxın, İmam Şafii gedib İmam Malikin əlindəki o, yəni hədisləri əzbərləyib o elmi alıb. Sonra gedib İmam Əbu Yusufdan, İmam Əbu Hanifənin tələbəsinin əlindəki hədisləri əzbərləyib. Sonra gedib İmam Əhməd ibn Həmbəldən. Deməli, onlarda olanları cəm eləyib. Deməli, hansı daha gec gəlibsə, sonradan gəlibsə, baxsaq görəlim, sünnətlə dəlil gətirmək daha genişdir. Deməli, qısa şəkildə odur ki, qardaşlar, bugün tələb olunan odur ki, fiqhi məsələlərdə əgər səhih dəlil tapdınsa, sən baxma ki, bunu hansı məzhəb deyil. Sənə zərəli yoxdur ki, bir məzhəbi tutasan və onun üzərində gedəsən. Yəni, bir məzhəbi götürürsən, bəlkə də ömrün çatmır, bəlkə də imkanı yoxdur hər məzhəbi oxumağa. Ona görə o məzhəblərin hər hansı birini tutsan, sən haqq üzrəsən inşallah. Amma nə zaman sənə
Sen gördüğün rəyə daha güclü rəy gəlsə və başqa rəy dəlili ondan daha güclü olsa sənə vacibdir ki, o rəyi tərk eləyib dəlillə götürəsən. Qısa şəkildə məzhəblərlə ilgili məsələ budur. Allah bilir, doğrusunu. Həmçinin qardaş soruşur ki, bir ailədə, yəni sualın mənası budur ki, kişi imansız olarsa, yaxud kişinin imanı zəif olarsa, kişinin imanının zəifliyi qadının imanına təsir ola bilərmi? Ola bilər. Və ola bilməsi vacib deyil amma. Yəni demirik ki, mütləq olan. Amma ola bilmə ehtimalı var. Çünki Peyğəmbər s.ə.v. hədisi var ki, Peyğəmbər s.ə.v. buyurur ki, Əl-mar'u alə cərdə tutulur. Ən çox yanında olduğu adamın dinində olar. Və ən çox bir-birinin yanında olan kimlərdir? Ər-arvaddır. Ona görə əgər qadın özünü qorumasa, onda ehtimal var ki, imanı zəifliyir. Amma bu şərt deyil. Əlhamdülillah, əgər qadın sabit olsa inşallah, bəlkə də əkal axlaqı, gözəl davranışı onun ərinə təsir eləyər və onun imanının güclənməsinə səbəb olar. Və əlhamdülillah, bu tarixdə də buna şahidik və bugünkü dövrdə də. Adicə baxın, Firavuna baxın. Firavun, məlun, lənətlənmiş bu Firavun, Allahın düşmənləri hansı ki, adı Quran-ı Kərimdə bir neçə yerdə gəlir, onun o qəddarlığına və onun küfrünə baxmayaraq, onun zövcəsi möminlərdən olur, cənnət əhlini qadınlardan olur və həmçinin onun maşitəsi. Və eyni zamanda baxmayaraq ki, nə olur, asi olur və kafir olur. Bəlcə də Nuh Aleyhisselamın oğlu. Deməli, bu ailə həyatında olan iki tərəfli şeylər bir-birinə reaksiya edə bilər, amma vacib deyil. Amma əlhamdülillah, onun müsbət cəhətləri də ola bilər. Doğrusu Allah bilir. Qardaş həmçin soruşur ki, zəmzəm suyunu içəndə gözəl niyyətlə içirik. Onun şəfa niyyəti ilə və yaxud bədənin hər hansı bir üzvünə sürtmək olarmı, vurmaq olarmı zəmzəm suyunu? Elməli ümumiyyətlə icazə verir. Peyğəmbər sallallahu əleyhi və səlləm Zəmzəm haqqında deyir ki: "İnnemə Zəmzəm məun tahurudur" deyir Peyğəmbər sallallahu əleyhi və səlləm Zəmzəm. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Məu Zəmzəm limə şuribə lehu." Nə üçün içilərsə onun üçündür. Yəni bir adam ac olarsa, içərsə ki, tox, yəni tox qalsın, inşallah onun nəticəsində o insan tox qalar. Bir insan elm istəyərsə, övlad istəyərsə, şəfa istəyərsə və bunu o niyyətlə içərsə, İnşallah rica olunur onun dualarının qəbul olunmağı. Hətta sələflərdən biri deyir ki, Məkkəyə, orada deyir, heç kəsin tanıdığım heç kim yox idi. Və heç kəs də məni evinə qonaq aparmırdı. Və Peyğəmbər s.ə.v hədisini xatırladım ki, deyir ki, zəmzəm nə üçün içilərsə onun üçündür. Və deyir ki, qərara gəldim ki, gedib zəmzəm quyusunun yanında oturacağım. Və deyir, hər acdınca zəmzəm ki, deyir, çəkim artmışdı, deyir, ölkəyə qayıtlıqda. Deməli, bəzi sələflərdən gəlibdir eyni zamanda bunu öz bədənlərində sürtmək şəfa niyyəti ilə inşallah. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Mə o Zəmzəm mə o mübarək." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Zəmzəm suyu mübarək bir sudur. Yəni bərəkətli bir sudur. Ona görə elhamdülillah elm əhli icazə verir. Qadın namazda səcdə vəziyyətində əlində bunu elm əhli, yəni sünnət namazlarında icazə verir. Yəni hərə öz dilində fərz namaz istisna sadəcə. Qardaş həmçinin soruşur ki, Şovkani rahmehullah Ceydi məzhəbindən mi olub? Qardaşlar, ümumiyyətlə İmam-ı Şovkani rahmehullah qəbul olunan alimlərindəndir və cümlətən, yəni konkret şəkildə əhl-i sünnə alimlərindəndir. Lakin İmam-ı Şovkani rahmehullah əqidə məsələlərində, bəzilərində görə də elm əhli onu bəyan edirlər haqqı gizlətməsinlər deyə, haqq gizlənməsin. Lakin onun gördüyü böyük xeyirlər qarşısında hamı rica edir ki, inşallah Allah Taala onun gördüyü xeyir etdiyi xataları da Allah Taala örtürüb bastırar. Ona görə Şovkani əlhamdülillah əhl-i sünnə alimlərindən hesab olunur. Cümlə ümumiyyətlə əhl-i sünnəyə zidd olan rəyləri olur. Xüsusən də qardaşlar, bilirsiniz onun təsirlənməyi bəzi təvəssül məsələsində təbii ki. Bununla qardaşlar bu dərsi tamamlayıram. Allah bizi eşidib faydalanardan etsin. Allah təala bizləri bizlərə bilmədiklərimizi öyrətsin və bildiklərimizə əməl etməyi nəsib eləsin. Hamınıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.